Çərşənbə axşamı Moskvada Rusiya prezidenti Vladimir Putin və Çin prezidenti Xi Jinping Şimali Koreyaya qarşı ittifaqı gücləndirməyə söz verib. Biz Rusiyanın addım-ba-addım proqramı, Çinin Şimali Koreyanın nüvə fəaliyyətini dondurmaq fikri, eləcə də Birləşmiş Ştatlar və Cənubi Koreyanın iri miqyaslı birgə hərbi təlimlərinə əsaslanaraq Koreya məsələsinə çarə tapmaq üçün birgə təşəbbüsümüzü gücləndirmək üzərində razılıq əldə etdik. Şimali Koreya ən son raket sınağının qitələr arası ballistik raket olduğunu iddia edir. Raket Yaponiya dənizinə düşüb, silahın əsl imkanları isə hələ ki məlum deyil. Bu il artıq 11-ci dəfə keçirilən raket sınağı təcrid olunmuş bu ölkənin Birləşmiş Ştatlara çata biləcək silah hazırlamağa çox yaxın olduğuna dair narahatlıqlara səbəb olub. Bazar ertəsi Prezident Donald Trump Kim Jong-una istinad edərək Twitterda Şimali Koreya yeni raket sınağı həyata keçirib. Bu insanın həyatda edəcəyi başqa maraqlı işinə yoxdurmu? Deyə yazıb. Cümə günü Ağ Evdə Cənubi Koreya prezidenti Moon Jae-in ilə birlikdə çıxış edən Trump, ABŞ-ın Şimali Koreyaya qarşı səbrinin tükəndiyini elan edib. Şimali Koreya rejimi ilə strateji təmkinlik dövrü nəticə vermədi. Bu təmkinlik bir çox il davam etdi, amma nəticəsi olmadı. Açığı, artıq bizim səbrimiz tükəndi. Bu həftənin sonu Putin, Xi Jinping və digər böyük 20-lik ölkələrinin liderləri ABŞ prezidenti ilə Hamburqda görüşəndə Şimali Koreya məsələsinin diqqət mərkəzində yer alacağı gözlənilir.